Şer Allah'a nispet olunmur. Qədərin, yəni imanın dayaqlarını keçir ki, şey, xeyir də şər də Allahdandır. Amma Peyğəmbər s.ə.v duasında buyurur ki, وَشَرُّ لَيْسَ اِلَيْكَ Şər sənə aid deyildir. Yəni insan ədəb baxımından, yəni şəri Allaha mənsub etməli deyildir. Necə ki, məsələn, İbrahim əleyhissalam nə deyir? Deyir ki, وَاِذَا مَرِضْتُ فَهُوَ يَشْفِينَ Mən xəstələndiyim zaman mənə şəfa verən odur. Xəstəliyi təqdir edən kimdir belə baxanda? Allah-u Teala. Demədi, məni xəstələndirdiyi zaman. Ədəb mühkünə zəmin. Və həmçinin Quranda o cinlər həmçin deyir ki, artıq özlər görürlər ki, ulduzlar axır. Ulduzlar onları yandırır. Və onu görəndən sonra dedilər ki, şərrun uridə bimən fil ardi əm aradə bihim rabbuhum raşədə. Görəsən, deyil, yerdə olanlara bununla şər istənilmişdir, yoxsa Rəbbi onlara xeyir istəmişdir. Və şərə gələndə nə dedi? Nə dedilər? Şər istənilmişdir. Demədi ki, Allah şər istəmişdir. Nə dedilər? Belə cinlər belə, görür məsələn, necə ədəbli yanaşır. Deyir ki, biz bilmirik bununla, bu artıq çoxaldı da. Çünki Peyğəmbər s.ə.v. Peyğəmbəri veriləndən sonra artıq onlar otura bilmirdilər, dinləyə bilmirdilər. Oğrun-oğrun o söhbətlərə qulaq asa bilmirdilər. Çünki qulaq asdısa, yəni yandırıb yaxan ulduzlar onları vururdu. Və bundan sonra dedilər ki, biz bilmirik bu hadisə səbəbi ilə, yəni yer üzərində olanlara şər istənilmişdir, yoxsa Rəbbi onlara xeyir istəmişdir. Xeyirə gələndə kimə mənsub elədilər? Allaha. Amma şərə gələndə isə istən məchul formada gətirdi. İstənilmişdir. Və ona görə alimlər gətirir ki, Şeyx Hüseyin Rəhimullah deyir ki, Allaha şər mənsub edilməz. Duada da keçir ki, şərru leysə iləyik. Şər sənə aid deyildir. Niyə? Ona görə ki, Allah Teala'nın feilində, təqdirində heç bir şər yoxdur. Yəni, çünki Allah Teala onu yaratdığı zaman, təqdir etdiyi zaman uca bir qaya, uca bir hikmətə görə təqdir edir. Amma şər hardadır? Baş verən hadisələrdədir. Şər məxluqatdadır. Şər məxluqatdadır, amma Allahın feilində heç bir şər yoxdur. Hətta onun özü də zahirən şər görünsə də, amma nəticə etibarilə hara aparır? Xeyrə aparır.